Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Beynəlxalq Əmək Təşkilatının birgə təşkilatçılığı ilə formal məşğulluq sosial hüquqların reallaşdırılmasının şərti kimi mövzusunda konferans keçirilib. Konferansa giriş sözlü açan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov vurğulayıb ki, son 10 il ərzində ölkəmizin ümumi daxili məhsulu 3 dəfədən çox artıb, 1 milyon 600 bindən artıq yeni iş yeri yaradılıb, əhalinin gəlirləri 5,2 dəfə, minimum əmək haqqı 3,5 dəfə və orta aylıq nominal əmək haqqı 3,8 dəfə artıb, işsizlik səviyyəsi 5% səviyyəsində saxlanılıb. Son 10 il ərzində ümumi daxili məhsulun təqribən 3 dəfəyə qədər artması iqtisadi imkanların sürətlə genişlənməsinə səbəb oldu və bu da məşğulluğun sürətlə artmasına və işsizliyin səviyyəsinin aşağı düşməsinə gətirib çıxardı. Təqribən 5%lik bir işsizlik səviyyəsi hazırda müşahidə olunur və saxlanılır. Bu, əlbəttə, böyük bir nailiyyətdir. Amma eyni zamanda məşğulluğun təmin olunmasında xüsusi rolu özünə məşğulluq formaları oynadı. Yəni, söhbət Azərbaycan hökumətinin, cənab prezidentin ayırdığı vəsait hesabına həyata keçirdiyi özünə məşğulluq proqramından getmir. İnsanların özlərinə yaratdığı özünə məşğulluq məsələsindən gedir. Və dünyanın əksər ölkələrində olduğu kimi Azərbaycanda da bu formada həyata keçirilən özünə məşğulluq təəssüflər olsun ki, əksər hallarda qeydiyyatdan kənardır. Və bugün bizim apardığımız təhlillərin nəticələri göstərir ki, əsasən qeydiyyatdan kənar çalışanların böyük əksəriyyəti özünə məşğul əhali formasında çıxış edənlərdir. Və bunların qeydiyyata alınması çox böyük bir problemdir. Baş nazirin müavini Əmək Münasibətlərinin Tənzimlənməsi və Koordinasiyası Komissiyasının sədri Əli Əhmədov bildirib ki, məşğulluq problemi hər bir hökumətin əsas prioritetidir və Azərbaycanda da istisna deyil. Başnazirin müavini vurğulayıb ki, Azərbaycan əhalisi böyük dinamika ilə artır. Bu, hər il Azərbaycanın əmək bazarda 100 mindən çox insanın daxil olması deməkdir. Bu hal qarşımıza böyük vəzifələr qoyur, çünki biz hər il iş yerlərinin sayını 100 min artırmalıyıq ki, işsizliyin səviyyəsi artmasın. Azərbaycan hökuməti üçün ilkin prioritet təbii olaraq əhalinin məşğulluğunun təmin edilməsindən ibarətdir. Bu barədə bizim keçirdiyimiz reallıqlarla sizə məlumdur. İkinci məsələ məşğul əhalinin sosial hüquqlarının qorunması məsələsidir və təbiidir ki, bu məsələ insanların məşğulluğunun statusu ilə əlaqədar problemi ortaya çıxarır. Təbii ki, ilk növbədə problem həll olunduqdan sonra əhalinin məşğulluğu təmin edildikdən sonra ikinci prioritet insanların sosial hüquqlarının, məşğul əhalinin, işləyən əhalinin sosial hüquqlarının qorunması prioritet daha mühüm əhəmiyyət kəsb eləməyə başlayır və Azərbaycan hökuməti bugün işləyən insanların sosial hüquqlarının qorunması üzərində çox ciddi layihələri həyata keçirir və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi başda olmaqla bu istiqamətdə çox ciddi işlər aparılır və müəyyən nəticələr əldə edilib və bundan sonraki demək layihələr həyata keçirməsi nəticəsində daha ciddi nəticələrin əldə olunmasına biz ciddi şəkildə inanırıq. Azərbaycan Əmkarlar İttifaqları Konfederasiyasının sədri Millət Vəkili Səttar Mehbəliyev əmək bazarında inkişaf meyillərinə zidd olan qeyri-formal əməyə qarşı mübarizənin Konfederasiyanın əsas fəaliyyət istiqamətlərindən biri olduğunu bildirib. O, qeyri-formal məşğulluqdan formal məşğula keçidin təmin olunması prosesində əmkarlar təşkilatlarının sosial tərəfdaşlıq müstəvisində gördüyü işləri diqqətə çatdırıb. Azərbaycan Respublikası Sahibkarlar Milli Konfederasiyasının prezidenti Məmməd Musayev qeyri-formal əmək münasibətlərinin əmək məhsullarlığının artmasına rəqabət qabiliyyətli məhsul istehsalına mani olmaqla işə götürənlərin iqtisadi mənafələrinə də ciddi zərbə vurduğunu önə çəkib. Konfransda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimli qeyri-formal məşğulluqdan formal məşğulluğa keçidi təşkil etmək üçün Azərbaycanda aparılan siyasət, bu sahədə tənzimləyici hüquqi baza, fəaliyyət mexanizmləri, həyata keçirilən tədbirlər barədə təqdimatlar çıxış edib. Konfrans təqdimatlar və müzakirələrlə davam edib. Cabir Məmmədov, Nali İbrahim qızı, Cəlil Rəcəbli, Səs TV.